Assalamu alaykum ve rahmetullah, barakat. Değerli kardeşler, inanın ki, mənim bu cevabıma ehtiyac var idi. Çünkü emin ola bilirsiniz ki, mən işi gücü orada burada sələfi elm tələbələrini gözdən salmaqla məşğul olanlar kimi yəni bir yol seçməmişəm. Sadəcə mənə böhtan atan bir şəxsin danışdığı bir çox məsələlərə aydınlıq gətirəcəm. Görünən odur ki, yəni məndə olmayan böhtan yolu ilə mənə danışdırmaq istəyən şəxsə verdiyim cavab 5 dəqiqəlik cavaba yarım saata yaxın cavab yazıb 29 dəqiqəlik. Bu insan, yəni Seymur adlı şəxs, Seymur Cavanov adlı şəxs uzun müddətdir ki, səslər hazırlayır. Yəni təkcə Rəşad Ümbətov barədə 38 dəqiqəlik səs hazırlayıb. Mənim barəmdə 29 dəqiqəlik və başqa tələbələr barədə, yəni işi gücü, yəni bu adam danışmağı xoşlayır. Dəvətə də fitnə ilə gəlib. Həqiqətən də Seymur Cəmalov dəvətə fitnə ilə gəlib, insanlara fayda verməklə deyil, fitnə ilə məşhurlaşıb və Seymur Cəmalov adlı tələbə cərh fitnəsi ilə məşhurlaşan, tanınan, elmi faydaları ilə tanınmaq yolunu seçməyən, dəvətinə bu cür başlayan bir tələbədir. Təbii ki, mən danışmaq istəmirdim, bəzi yeni ittihamları və yalanları oldu. Təbii ki, əvvəlki yalanlarını boynuna almadı. Halbuki, onun əvvəlki yalanları və o deyir ki, nədənsə Sahib Əsədov and içmir ki, deyib ki, Fərman gil mənə təzik edir. Əksinə, mən qısa danışmağa çalışmışdım, sənin kimi insanları yormaq istəmirdim və mən də and içirəm ki, o sözü mən deməmişəm və hətta lənətləşməyə belə hazıram, əgər buna cürətin çatırsa. Bir daha deyirəm ki, vallahi, billahi, tallahi mən elə bir söz deməmişəm ki, fərman gil mənə təzik edir. Mən bu cümləni deməmişəm. Və mənim tələbələri müdafiə etməyim, məsələ təzə, söhbətlər təzə başlayan vaxtı, mənim hər iki tərəfdə olan tələbələri müdafiə etməyim ki, flankəs-flankəsi təhqir edir, flankəs-flankəsi təhqir edir, bu heç də o demək deyil ki, mənim kimisə müdafiə etməyimi sən əlində bayraq eləyib, deyəsən ki, belə deyirdi, elə deyirdi, Sahib Əsədov mənim adımdan yalanlar danışasan və mən səni haqqımı hal eləmirəm və sənə Allaha tapşırıram bu yalanına görə, Allahdan istəyirəm ki, səni ifşa eləsin yalançılığını və artıq insanlar, əlhəmdülillah ki, səni tanıdılar, tanıdılar ki, sən danışmağa sözün qurtardığı üçün böhtan yolu ilə insanları danışdırmağa çalışırsan. Çünki sənin yalan, böhtan, həzəyanlarına insanlar fikir vermirlər. Hətta qardaşlar xahiş edirlər ki, qardaş, buna baş qoşma, bu fitnəkardır, yalancıdır, biz onu tanıyırıq. Sən həmçinin başqa tələbələri də təhqir edirsən ki, onları da bu fitnəyə salasan. Sənin adını çəkdiyin bir çox tələbələr, Fərhad Adayev, Fərman İsayev və başqa tələbələr səndən qat-qat üstün tələbələrdirlər ki, sən onları alçaltmağa çalışırsan. Sən həmin Seymur Cəmalovsan ki, o vaxt deyirdin ki, mən uşaq vaxtı müstəntiq olmaq istəmişəm. Amma dədənsə elm tələbəsi olmuşsan, amma deyim ki, sənin cahil bir müsəlman olmağın və yaxud da cahil bir müstəntiq olmağın sənin üçün bugün törətdiyin cinayətlərdən daha yaxşı olardı. Sonra bu Seymur Cəmalov adlı şəxs mənə ittiham edərək, mənə daha bir, hətta deyir ki, mən daha da artığını deyə bilərəm. Və güya mənə daha bir təzik olunmasını sübut eləmək üçün deyir ki, bir də Əlixan Musayev barədə imza toplayanda, yəni güya mənə deyib ki, tez qol çək, fərman güya mənə təzik eləyib ki, tez qol çək və bu da təzik olub. Halbuki orada məsələni sən təlbis eləmsən, sən bunu mənə təzik edilməsinə yoza bilməzsən, əksinə bu sənin əleyhinə dəlildir. Çünki birincisi, sən də Əlixan Musayevə qarşı imza toplananda sən də fərmanla eyni fikirdə olmuşsan. Bunu misal çəkməyin məntiqsizdir. Amma fərmanın deməyi ki, tez elə qol çək, bu da elə olmayıb. Yəni, onsuz da orada qol çəkiləsi bir şey yox idi. Sadəcə birinci fikir bildirmək lazım idi. Sadəcə həmin, yəni, o qol çəkilən vərəq Mədinədə deyildi. Orada Bakıda onu həll edirdilər. Elədirmi? Orada qol çəkmək də lazım deyil, necə olar fərman deyil, tez qol çək. Sadəcə fərman məndən fikir bildirməyimi xahiş eləmişdi.
Sən də deyirsən ki, tez elə qol çək və bu da belə olmayıbdır. Və həmin gün mən, yəni Fərmangilə gəlmişdim imtahan oxumaq üçün, yəni yaxın qonşumuz olduğu üçün arada bir olurdu ki, həmin vaxtlar imtahan oxuyurduq boş otaqda. Və mən həmin gün imtahan oxumaq üçün gəlmişdim və o bir otağa keçəndə Fərman dedi ki, belə bir məsələ var, münasibət bildirmək lazımdır, münasibət. Mən də dedim ki, böyük tələbələrdən kim münasibət bildirib? O dedi ki, heç kim münasibət bildirməyib. Mən isə o vaxt, yəni həmin şəxsi haqqında imza toplanılan və yaxud da fikir bildirilməsi tələb olan şəxsi, yəni əleyhinə olan ittiham və nəyə görə konkret imza toplandığını və yaxud fikir bildirilməsi gərəkdiyini konkret olaraq bilmədiyim üçün mən ona etirazımı bildirdim ki, birincisi, böyük tələbələr münasibət bildirməyib hələ, heç kim bildirməyib. Nəyə görə böyüklərdən önə keçməliyəm? İkincisi də mən bura dedim, imtahan hazırlaşmağa gəlmişəm. Mənim vaxtım yoxdur məsələni dərindən araşdırmağa. Çünki səhər gün imtahanım idi və oturub nəyə görə bu məsələni sonraya saxladım. Təbii ki, bilmədiyim, əmin olmadığım bir şeyi özü də hamıdan əvvəl imzalaya bilmərəm dedim. Bu dediklərimə Fərman qardaş da şahiddir. Amma sənin bu söhbəti olduğu kimi xatırlamadığından əminəm. Ona görə də söhbətlər Seymur Cəmalov, sənin dəqiq yadında deyil bu söhbətlər və ona görə də sən çoxlu sayda təhriflərə yol verirsən bu söhbətləri danışanda və bu məsələdə də deyirəm ki, vallahi doğru danışmırsan. Əgər tutaq ki, Fərman mənə təzyiq edirdisə, bəs necə oldu ki, mən Fərmanla razılaşmadım? Cavab ver də, necə oldu ki, mən Fərmanla razılaşmadım və bilmədiyim bir şeyə görə imza ata bilməyəcəyimi dedim. Necə olur ki, bu? Əgər Fərman mənə təzyiq edirdisə, mən onunla razılaşmalı idim hər halda, eləmi? Bu da sənin növbətli yalanının, hiyləgərliyinin ifşasıdır, Seymur. Seymur, hadisə olduğu kimi mənim yadımdadır, sənin isə yadında deyil, qardaş. Allah səni islah eləsin, Allah səni haqqa qaytarsın. Düzdür, sonradan həmin şəxsin kim olduğunu bildiyim, amma söhbət belə olmuşdu, Seymur, sənin yadında qalmayıb. Ən gülməlisi də odur ki, sən elə bir məsələni mənə təzyiqə misal gətirirsən ki, halbuki həmin məsələdə Fərmanla eyni fikirdə olmuşsan, həmin məsələni mənə təzyiq eləməyə misal gətirirsən. Sonra utanmadan deyirsən ki, bizim ölkədəki tələbələr Şeyx Abbadın adını müdafiə edirlər, Şeyx Abbadın irzini müdafiə edirlər. Seymur, səndən soruşuram ki, doğrudan da sən öz dediyinə inanırsan, onda görəsən Şeyx Abbadın Rıfqən Əhlüsünnə bi Əhlüsünnə kitabına da o tələbələr həmin kitabı da müdafiə edirlərmi? Hansı ki, o kitabda sələfləri bir-birinə düşmənçilik etməkdən çəkindirir Şeyx Abbad. Həmçinin ixvanların dediyi qardaşlığı yox, həqiqi qardaşlığa çağırır. Həmçinin Əhlüsünnəni Əhlüsünnəyə qarşı mülayim, şəfqətli olmağa çağırır. Sizin fikirdə olanların Şeyx Abbadın bu kitabını necə müdafiə etdiklərini yaxşı bilirəm, Seymur. Çox özündən arxayın danışma, Allah səni haqqa yönəltsin. Sonra Seymur daha bir sözün, sonra Şahin adlı şəxsin adını çəkirsən, halbuki mən onun adını çəkməmişdim əvvəldə. Onun fitnə etmədiyini deyirsən, üstəlik də gecə-gündüz bu fitnəyə baş qoşan sıravı adamı bir elm tələbəsindən üstün tutursan, sənin danışığından çox keçmədi ki, həmin adam sənin sözlərinə bir məqalə elədi, yazdı, artıq öz fitnəsini yazmağa davam eləyir və sən bunları görməməzlikdən gəlirsən, özün də ədalətdən danışırsan. Bu da azmış kimi onu bu fitnəyə rəğbətləndirirsən, yəni sən üstəlik onu tələbələrdən üstün tutursan yəni. Sən busan da, Seymur. Sonra Quran, Sünnə və İcma kanalından danışırsan ki, bu kanala dərsimin qoyulduğunu deyirsən, yəni öz fitnəkar kanallarınızı isə unudursan. Bir də ki, mənim həmin kanalın işlədən şəxsə nəsihət eləmişəm, yəni həmin şəxsə. Təbii ki, əvvəllər mənim o kanalda dərslərim olmayıbdır. Sadəcə, mən başıya gələndə, onlar təbii ki, bu fitnələr çıxanda, həmin şəxslər bu fitnədəki mövqələrinə görə tənqid olunsalar da, olan insanlar dəvətə də xidmət eləmək niyyətləri var və mən onlara nəsihət elədim ki, bu fitnələrə, yəni xüsusən də təhqirlərə yol verməsinlər və təhqir olan videoları daha kanala buraxmasınlar. Və mənim kimi də bir neçə tələbələr Quran, Sünnə və İcma kanalına nəsihət ediblər. Onlar da razılaşıblar, əgər fikir versə, son vaxtlar
o cür videolar hazırlamırlar. Xüsusən də mən öz dərslərimi qoyulan vaxtlarına bunu deyə bilərəm. Belə olduğu halda mən dərsimi o kanala niyə qoymayım ki? Əgər təhqir videolarını işləməyəcəklərinə söz verirlərsə. Sən də bəzi kanallara nəsihət et, fitnəni, təhqiri yaymasınlar. Görüm sənə qulaq asacaqlar, Seymur. Bir də unutdum deyim ki, mən birinci səs yazıda fitnəkarlardan danışmışdım ki, qəsdən tələbələrin fitnəli söhbətlərə tutur və suallar verirlər. Və o şəxslər doğrudan da bir qruplaşma kimidirlər. Salamat tələbələri cərh elətdirmək istəyən o qruplaşma haqqında bu yaxınlarda sizin cəmaatdan olan biri məqalə də yazmışdı. Hər kəsə qəlblərinizin bir olduğunu göstərməyə çalışırsınız. Halbuki artıq qəlblərinizin və fikirlərinizin aralı olması get-gedə hiss olunur. Həmin o məqalə hazırlayan və sizin ədalətsizliyinizə göstərən şəxsin də adını çəkmirəm, özünüz də tanıyırsınız. Və şəhidə şəhidun min əhlihi. Və öz əhlindən olan biri şahidlik etdi, öz əhlinizdən olan biri sizə də şahidlik etdi. Belə bir fitnəkar qruplaşmaya sizdən biri şahidlik eləyib və bunu etiraf elədi. O insan bu məsələdə haqqı gördü və fitnəkarları tanıdı və mənim yəni gördüyüm fitnəkarların etdiyi əməlləri təsdiqlədi. Baxmayaraq ki, sizinlə eyni mənhəzdədir, həmin adam sizin ədalətsiz hərəkətlərinizə artıq sizin içinizdən olan bəzi nüfuzlu şəxslər də şahidlik edirlər. İstədiyinizi cərh eləyirsiniz, istədiyinizi tərk eləyirsiniz. Həqiqi bidətçilərə isə bir dənə salamat rəddiyə yaza bilmirsiniz. Bax, bu haldasınız, Seymur. Halbuki o rəddiyələri son zamanlar Mumeyy damğası vurduğunuz salamat tələbələr edirlər həqiqi bidət əhlinə qarşı. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurmuşdur: "Hələkəl mutanattiun." 3 dəfə buyurub ki, dində xırdaçılığa gedənlər həlak oldular. Dində xırdaçılığa gedənlər həlak oldular. Şeyx Abdurrazaq bu hədisin şərhində deyir ki, bu o kəslərdir ki, dində dərinə gedənlər, xırdaçılığa gedənlərdir və şiddətli olunması gərəkməyən yerlərdə şiddətli davrananlardır. Məgər siz bu hədisə sizin halınız uyğun gəlmirmi? Məgər siz şiddətli davranması gərəkməyən yerdə Mumeyy damğası vurduğunuz tələbələri daim yəni ortaya çıxarır, onların adını çəkir, amma heç həqiqi bidət əhlindən o qədər danışmırsınız və həqiqi bidət əhlinə o qədər rəddiyələr yazmırsınız. Bir də Seymur, sənə tövsiyəm odur ki, vaxtın olanda gəl Mədinəyə yarımçıq qalan təhsilini davam elətdir. Əgər başın bu söhbətlərdən ayrılsa. Bir də deyirsən ki, bax gör kimlərin yanında oturursan. Əlhəmdülillah, mənim kimlərin yanında oturmuşamsa, onlar hamısı səndən qat-qat şərəfli insanlardır. Gedib şeyxlərə zibil, quqqulu deyənlərin yanında oturası deyiləm ki, Seymur. O söz deyənləri də özün yaxşı tanıyırsan. Adilə gəldikdə isə Adil qardaş bir iki dəfə qəzəblənib dediyi sözü və sonda bu yaxınlarda danışmışam o sözdən dönüb və qəzəbli olduğu halda dediyini etiraf etdi və onu qəsdən qəzəbləndirmişdilər və onda demişdi və o Adil qardaşın dediyi sözü hər yerdə yayırsınız və həmin şıntır sözünü hər yerdə yayırsınız. Halbuki siz Adil əgər bir iki dəfə şıntır sözü deyibsə, siz gecə-gündüz şıntır sözünü təkrarlayırsınız. Bax, bu da sizin xırdaçılığa getməyinizin və azğınlığınızın sübutudur. Seymur, sən özün də gözəl bilirsən ki, məsələ Adil məsələsi deyil. Nədənsə Adil kimi yəni qardaşı alçaldırsınız. Yəni məsələ Adil məsələsi deyil, Seymur. Nə də Adil kiminsə baş biləni deyil. Hər dəfə bu söhbəti ortaya atmağa çalışmayın. Və kimsə nə isə xata edibsə, onu bizim ayağımıza yazmağa çalışmayın. Çünki Allah Teala buyurur: "Vələ təzir vəzirətun vizra uxra." Heç bir günahkar başqa günahkarın yükünü daşımaz. Sonra da sən deyirsən ki, daha bir ittihamın, sən şahidi olmuşsan ki, məclisdə demişəm ki, mən araşdırdım və mövqeyimi seçdim. Bəli, mən demişəm və əlhamdülillah ki, mövqeyimdən razıyam. Həmd olsun Allaha ki, sənin kimi salamat tələbələri şərləmirəm, onlara iftira, böhtanlar atmıram. Dedikləri sözlərin bir doğru söz varsa, başqa yalanlar da onun üzərinə əlavə etmirəm. Bir də ki, Seymur, sənin alçaltdığın tələbələr istər Fərhad Adayev, istər Fərman İsayev, istər də Vüqar Qurban və başqalarının sənin barəndə danışmağa sözləri çoxdur. Sadəcə onlar sənin və sənin fitnəkar danışıqlarına görə sənin boşboğaz olduğunu, faydalı elmdən uzaq düşdüyünü və təhsilini belə yarımçıq qoyub bu söhbətlərlə məşğul olduğunu və sənin necə yalançı olduğunu bildikləri üçün sənə baş qoşmurlar, Seymur.
Siz sözünüz qurtardığı üçün onlara və mənə böhtan atıb danışırsınız ki, artıq sizi adam yerinə sayan yoxdur. Bunu edirsiniz da, Seymur. Hətta danışmağa sözünüz olsun, mövzunuz olsun. Hamı da bütün bu söz söhbətlərin sizin başınızın altından çıxdığını çox yaxşı bilir və insanlar sizin bu söhbətlərinizdən beziblər çoxdan. Şeyx Salih Süheym ilə görüşdə də bizim suallar ortada idi və şeyxin cavabı da ortada idi. Sonradan ora gedənlərin sualları isə nədənsə pərdə arxası sözləri və şeyxə özlərini təqdim etmələri, cəmaata göstərmələri və gedib şeyxə nələr deyiblər, o yerini cəmaata göstərmədilər. Sizə o vaxtda indi də etdiyim ittiham odur ki, yanınızda xirtdəyinə qədər ixvan üslubu ilə dəvət edən, xatanın içində boğulan elə insanlar var ki, siz onlardan çəkindirmirsiniz. Çünki sizin dediyinizi deyirlər. Bu da sizin, yəni, əsl üzünüzü göstərir. Bu da əsl hizbiçilikdir. Hizbiçiliyi şeyxlər belə vəsf ediblər. İzə kuntə məiyyə fəəntə qiddis. Deyir, əgər mənimlə birgəsənsə, sən mübarək adamsan. İzə kuntə diddi fəəntə iblis. Əgər sən mənə qarşısansa, sən iblisin ta kəndisisən. Deməli, bu qayda sizin hizbiçiliyinizi vəsf eləyir ki, siz özünüz əksində başqalarını hizbiçilikdə ittiham eləyir, özünüz isə hizbiçilik eləyirsiniz. Bax, sizdə bu xislətlər var, Seymur. Amma narahat olmayın. Bizim bidət əhlinə qarşı mövqeyimiz aydındır. Bidətçilərdən də çəkindiririk. Bir də kim bu hadisələrin fitnə olmadığını deyirsə, qoy fitnələrə baxsın. Yəni, qoy bu fitnələrin nəticələrinə baxsın. Əl-ibrətu bin nətəic. İbrət nəticələrdədir. Nəticə isə göz qabağındadır. Qardaşlığın parçalanması, düşmənlərin sevinməsi, qardaşların bir-birindən salamı və yardımı kəsməsi, bir-birinə düşmən olmaları və s. Ağıllı insanlar qoy fikirləşsinlər və bu yoldan əl çəksinlər. Allah Teala Quran-Kərimdə buyurur: "Kullu hizbin bimə lədeyhim fərihun." Hər bir qrup özündə olana görə sevinir. Həqiqətən də sizin halınız da belədir. Özünüzdə olan kimsə bir tələbəni cərh eləyən kimi dərhal olun yazırsınız, paylaşırsınız və s. Həmçinin Allah Teala buyurur ki, parçalanmayın, qardaş olun. Sizsə düşmənçiliyin isə qurtarmaq bilmir. Həqiqi qardaşlarınızı tərk edirsiniz. Bidət əhli ilə isə həqiqi bidət əhli ilə işiniz yoxdur. Və Allahdan istəyirəm ki, bu xatırlatmamı haqqı axtaran qardaşlar üçün də faydalı etsin, onları haqqa qaytarsın. Və axiri dəvana ənilhamdülillahi rabbil aləmin.